Xəzərin İran sahilindən ölkəmizə küllü miqdarda narkotik gətirən şəxs saxlanılıb. Təfərrüatlar qarşıdakı sujetdə. Narkotik vasitələrin ölkənin əlverişli relyef şəraitindən istifadə olunmaqla tranzit yollarla Avropa ölkələrinə daşınması istiqamətində qeydə alınan cəhdlərdə son dövrlər intensivlik müşahidə edilir. Belə ki, xaricdə, xüsusən İranda yaşayan və narkotiklərin qanunsuz dövriyyəsini təşkil edən əsas şəxslər, narkotik vasitələri keçilməsi çətin olan dağlıq ərazilər və dəniz vasitəsilə, qaçaqmalçılıq yolu ilə Azərbaycana, buradan da digər ölkələrə göndərməyə çalışırlar. Bu istiqamətdə Xəzər dənizinin İran sahillərindən ölkəyə narkotik vasitələri qaçaqmalçılıq yolu ilə gətirən əsas şəxslərdən daha birinin saxlanılması istiqamətində Daxili İşlər Nazirliyi Baş Narkotiklərlə Mübarizə İdarəsinin əməkdaşları tərəfindən növbəti tədbir həyata keçirilib. Daxil olmuş əməliyyat məlumatı əsasında Sabunçu rayonunda baş tutan tədbir nəticəsində Masallı rayon sakini Rafiq Ağayev narkotiklərin qanunsuz dövriyyəsini təşkil etdiyi üçün saxlanılıb. Onun avtomobilinə və üzərinə baxış zamanı 93 kiloqram, o cümlədən 74 kiloqram tərkibi psixotrop maddələrlə zənginləşdirilmiş marihuana, 11 kiloqram triyək, 8 kiloqram metamfetamin və 30 ədəd narkotik tərkibli həb aşkar edilib. Marihuanadır, qurumuş kanaplar triyəkdir, bu da patidir. Qeyd edək ki, Rafiq Ağayevdən aşkar edilən narkotik vasitə küllələri ölkəyə dəniz yolu ilə gətirildiyi üçün xüsusi plastik çəlləklərdə qablaşdırılıb. Saxlanılan şəxs narkotik vasitələri İran vətəndaşı. Şəxsiyyəti istintaqla araşdırılan Kazım adlı tanışının vasitəsilə Sabunçu rayonunda gizlədilən yerdən maddi gəlir əldə etmək məqsədi ilə götürdüyünü bildirib. Üzərinizə aşkar olmamışdır. Nahardan əldə etmişsiniz? İran vətəndaşı vardı. Adı nədir? Kazım. Bir aydır tanış olmuşdur. Bunu haradan götürmüşsünüz? Bunu zəbratdan. Kütlələri götürüb nəyi yiyəcəkdiniz? 20 arası 2-3 kilometr gedib yeri boyacaqdım orada, gəlib götürəcəkdim. Faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb, Rafiq Ağayev barəsində həbs qəti imkan tədbiri seçilib. Əməliyyat tədbirləri davam etdirilir. Ölkə ərazisinə narkotik vasitələr gətirməyə çalışan narko şəbəkənin digər üzvlərinin saxlanılmaları istiqamətində əməliyyatlar davam etdirilir.